Əbülfəz Elçibəy hələ prezident deyil. 1992-ci ilin aprelidir. O, Azərbaycan Dövlət Teleradio Verilişləri Şirkətinin 215 Kayal Studiyasının suallarına cavab verir. Mövcud hakimiyyəti tənqid edən AXC sədri, müxbirin prezident olsaydınızla başlayan sualına cavab verir. Mən birincisi, bu vaxtda heç bir zaman Allah eləməsin mənim başıma elə şey gəlsin, mən prezident olum. Mən özü heç doğrudan mən prezident olmaqda belə xəyalımla geçməyib. Heç fikrimdə də yoxdur elə bir şey. Cəmi 2 ay sonra adam prezident olacaq. Xəyalından keçirmədiyi, Allah eləməsin ki, başıma gəlsin deyə arzulamadığı bir hadisə başına gələcək. Ya da gətiriləcək. Baxın, məsuliyyətsizliyin rüşeymi hardadır? Daha sonra isə başqa bir cavab eşidək. Azərbaycan ordusunun yaradılması ilə bağlı. Mən əgər məsəl üçün deyək ki, mənim müəyyən qədər səlahiyyət olsaydı, mən heç bir şey demirəm, Müdafiə Nazirliyi müəyyən ixtiyarı mənə verirsəydi, mən bir ay içərisində Azərbaycan Milli Ordusunu yaradardı. Bir aya, artıq lazım deyil burada. Və prezident olmaq istəməyən, amma bir aya ordu yarada biləcəyini qətiyyətlə iddia edən şəxsin düz bir il vaxtı oldu. Yaratdığı ordu isə bu idi. Məsələn, 709-cu hissə. Baxmayaraq ki, Azərbaycanın könüllüləri, döyüşə yalın əllə gedən cəsur övladları, cəng improvizatorları onda da var idi. Onda da çox idi. Ölümünə idi. Amma məsuliyyətsiz, qeyri-ciddi bir iqtidarın zamanına düşmüşdülər. Səviyyə o deyildi.